İndi təqdim edəcəyimiz qazi işğaldan azad olunan vətən torpağına bayraq sancan qəhrəman hərbçilərimizdəndir. Bu, onun uşaqlıq arzusu, xəyalı olub. Elə qazinin atası da 1-ci Qarabağ döyüşlərində bayraqdar idi. Atanın yolunu davam etdirən qəhrəman qazimiz yaxından tanımaq istədik, tanıdıq və gəlin sizə də tanıtdıraq. Çavuş Rəşad Əsadov 2017-ci ildən hərbi xidmətdədir. Hər bir hərbiçi kimi onun da arzusu olub Qarabağda bayrağımızı dalğalandırmaq. Başlanan vətən müharibəsi isə bu hissəyin reallaşdırılmasına zəmin yaradıb. Rəşad Əsadov da döyüşlərə atılaraq düşmən tapdağından qurtulan ərazilərə üç rəngli bayrağımızı sancıb. Babaların, atam hamısı yəni döyüşdə olduğu üçün hamısı döyüşdə olublar da. Bunların qanından keçirdim narcıma. Həqiqətən, yəni, mən də həmişə ürəklə döyüşmüşəm hər yerdə. Füzulinin alınmasında elə mən də yaxından iştirak eləmişəm. Bunun üçün elə fəxr edirəm ki, yəni, mən, ən azından mənim də bir yəni, köməyim dəyibdir də. Füzulidə kurqan deyilən yer var. O təb yüksəkliyə yəni, bayrağı özüm sancdım. Atası Əli Əsadov da 1-ci Qarabağ döyüşlərində ordunun bayraqdarı olub. Hərbi tədbirlərdə də qazi atası ordunun önündə addımlayıb. Oğlunun vətən müharibəsində şücayəti isə atanı daha da qürurlandırır. Müdafiə olunmuşuq da biz. Həmişə də böyük niskil çəkmişik, böyük dərd çəkmişik. Bu bizim üzərimizdə ağır yük olub da. Yenə həmin yükü bunlar, şükür ki, bunlar o yükü atdılar qırağa, irəli getdilər, zəfər çaldılar. Bunun özü böyük təskinlikdir, bizim fəxrimizdir, uğurumuzdur. Mən ata kimi fəxr edirəm. Fəxr edirəm ki, oğlum bu üzərindən düşən bu vəzifələrin üzərindən uğurla gəldi və irəli getdi ki, azad, topuqlarımın azad olunmasında onun xidmətləri oldu. Ən yaxın dostu Xansu da vətən müharibəsinin qazilərindəndir. O da aktiv döyüşlərin getdiyi dövrdə Rəşadın qəhrəmanlıqlarından, igidliyindən çox eşidib. Canan Ali Başkomanda bəyə təşəkkürümü bildirirəm ki, biz gənclərə bu şəraiti yaratdı, biz də getdik, işğaldan torpaqlarımızı azad elədik. Çox sevindirir mən. Mən Cəbrəl Qubadlı Laçın torpaqlarında döyüşdə iştirak eləmişəm. Mən orada Rəşadın səs sorağını eşitdim. Erməni 40-50-yə yaxın əsgərini onları məhv edibdi. Üç rəngli bayrağımız güclü ordumuzun, rəşadətli hərbiçilərimizin qəhrəmanlığı nəticəsində Qarabağda dalğalanır. Bu illərin arzusu, illərin istəyi idi. Elnur Vahidoğlu, Elçin Rəhimoğlu, Gəncə. Bəli, eşq olsun, illərin arzusu və illərin istəyini gerçəkləşdirən oğullara, Azərbaycan oğullarına və yaşasın Azərbaycanın rəşadətli əyilməz ordusu.